Salam dəyərli vətənnəmlər, hörmətli Diktator TV izləyiciləri. Hansı ki mən boğazımı cırırdım, deyirdim ki, İlham Əliyev Şuşanı verəcək Ermənlərə, Şuşa və Hadrutu. Bəli. İlham Əliyev Şuşanı və Hadrutu Ermənlərə verəcək. Ermənlər gələcəy ora. Videoya keçməzdən öncə xahiş edirəm dəyərli vətənnəmlər, bu videonu hamı, hər kəs bəyənib və paylaşsın. Nə vaxt veriləcək Şuşa və Hadrut, o haqda? Bu gün İlham Əliyev Təşkilati şurasının, özünün təşkilati şurasının iclasını keçirib və sözsüz ki, yenə hakimiyyətə heç bir hakimiyyət tərəfindən xalqə heç bir məlumat verilməyib. Gəlin görək hansı qərarlar qəbul olunub. Şok, şok, şok. Salam. Bu gün növbədən kənar təşkilati şurası toplanıbdır. Müzakirə olunan məsələlərin ən mühimi isə Şuşa və Hadrudda rus sükməgahlarının yerləşdirilməsi olub. Məsələni müzakirə edən İlham Əliyev olduğuna görə bu qərar yetkinliklə qəbul edir. İndi hazır olun. 2021-ci ilin yanvar ayının axırı, fevralın əvvəli Şuşaya, Şuşada yaşayan ermənlərin qayıtması başlayacaq və ən əsası odur ki, İlham Əliyev Tərkəsil Şurasında deyib ki, Rusiya prezidenti Vladimir Vladimirovic Putin mənə zəng edərək dedi dedi ki, Ermənlər Azərbaycan ordusu olan bölgələrə qayıtmaq istəmirlər. Biz Şuşa və Hadrut'a girməliyik. Mən razılaşdım. Mən razılaşdım. Mən bu məsələni Təlkəsiz şurasına çıxartmağımın səbəbi sizin fikrinizi öyrənmək deyil. Siz yanvar ayından başlayaraq görəcəyiniz işləri bildirmək üçündür. İlham Əliyev deyib. Şuşa və Hadrutda rus süvarı məlumatları girəndə xalqla işləməlisiniz və bu qərarın xalqın xeyrinə olduğunu deməlisiniz. Gör nə, cəmaətə beynə soxmalıyıq ki, Şuşaya hadrətlə Ermənlər girib bu xalqımızın xeyrinə olan qərardır. Sizin ən vacib işiniz ictimai və sosial qınaqdan hakimiyyəti qorumaq olacaq. Qanunsuz mitinq, piket və yürüşləri dərhal nəzarətə götürüləcək. Kimliyindən asılı olmayaraq mənə deməyin ki, şəhid ailəsidir. Hamsını həbs edin deyib İlham Əliyev. Bəli. Şəhət Ələstər hamsını həbs edin deyib. Sosial şəbəkələrdə hakimiyyət əleyhinə gedən bütün propaqandalar yanvar ayından nəzarətə götürülürsün. Dəyərli vətənlər, yanvarın axırı, fevralın əvvəli. Mənim indənə kimi hansı məlumatım sərf çıxıbdır. İlham Əliyev göstəriş verib ki, Putin mənə zəng edib deyib ki, dərhal yanvarın axırı, fevralın əvvəli ora Yəni Şuşa və Hadruta ermənlər gəlməlidir. Bu artıq bu işlərə sən başlamaasan. Bilirik ki, İlham Əliyev Putin'in peşqasıdır, curbanıdır, tulasıdır, köpəyidir. Və Putin'in qərarlarını yanvarın axırı, fevralın əvvəlindən icra etməyə başlayacaq. Və bunun üçün də bu gün Təhlükəsizlik Şurasını toplayıb bu tapşırıqları veribdir. Yəni şəhid ailəsi olsa belə mənə maraqlı deyil. Kim meydanə çıxdı, dərhal döyün, qovun. Dəyərləmətənlər. Bu məlumatdan sonra yəqin ki, bilirəm, bir çoxlarınız yenə də bir çox gönlün qaldınlar üçün e, meydanlara çıxmaq. Əsgərimizin qanı bahasına aldığı o Hadrut, Şuşanı əldən vermək istəməyəcəksiniz. Orda gəlib ermənlər yenə gəlib yaşamağını istəməyəcəksiniz, dəyərləmətənlər. Bəyənin, paylaşın bu videonu. Hazır olun, bir daha deyirəm. Yanvarın axırı, fevralın əvvəli Hadrut və Şuşa ermənlərə qayıdır.